Salam, əziz həmvətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər. Xoş gördük sizə, axşamınız xeyir olsun. Biz canlı yayındayıq və 133.472 kişi ilə yolumuza davam edirik. Yeni qoşulanlara xoş gəldin deyirəm və başladıq. Dostlar, bugün bir qədər gərgin ola bilsin ki, söhbətimiz olsun. Amma söhbətimizin müddəti, verişimizin ümumiyyətlə müddəti qısa ola bilər. Nəzər alın, xahiş edirəm. İndidən hamıya xəbər verin. Vaxtında hamı qoşulsun. Bugün edəcəyimiz söhbətlərdən daha çox insana xəbər olsun. Bunun üstündə bəyənmək, paylaşmaq, bəyənən və paylaşan hər bir qardaş və bacıma da minnətdaram, təşəkkürümü bildirirəm. Çox sağ olun. Etdiyiniz yardımlara görə də həmçinin var olun. Çox müxtəlif mövzularımız olacaq bugün. Niyə? Əslində baxsaq, əgər diqqət etmişdirsə, dünəndən bugünə qədər bizim bugünkü verişin adı Eurovision-dən bağlı idi. Adı belə idi ki, bugünkü mövzuda bilə qoymuşdum ki, Azərbaycanda hakimiyyəti zorla əl alan və saxlayan kim olub, kimlər olub indiyə qədər. Bu barədə sizinlə məlumatınız var. Bu tamamilə Eurovision-dən bağlı bir sual idi, çünki orada həbs olunan bizim cavan övlatlarımıza verilən ittihamlardan biri də Cinayət Məcəlləsinin 278-ci maddəsində nəzərdə tutulan məhz bu ittihamdır. Hakimiyyətin ələ alınması zorundur. Amma bu gün ortadan başlayaraq mən izlədim sosial şəbəkələri, saytları və s. və sizlər də mənə xeyli materiál atdınız. Mən gördüm ki, yox, cəmiyyətdə yenə də yanlış belə, bilmirəm, nə baş verib, cəmiyyətimiz niyə bu gündədir? Bu Kamil Zeynalı ilə bağlı və Nəzmədin Sadıqovun güya məhkəməyə gətirilməsi ilə bağlı məlumatlar yayılır. Hətta bizim Tərtər 1767 WhatsApp qrupunda da bəzi bizim zərər çəkmişlər. Bunu görüb sevinmişdilər ki, deyəsən, ədalət bərpa olacaq nəhayət ki. Əsən vətənlər, heç kəs özünü aldatmasın. Arzu və diləklərlə yaşamaq dövrü çoxdan itib. Arzu və xəyallarla yaşayan millətlər həmişə başqalarının real apardığı işin qurbanı olurlar, onu biləsiniz. Biz əgər İlham Əliyevin seçkiləri saxtalaşdırma yolu ilə hakimiyyəti zəbt etməyindən danışırıqsa, onun bu xalqın, bu dövlətin xeyrinə iş görə biləcəyini inanmağımız sadə lövlüyorlar. Ola bilməz ki, qanunsuz metodla hakimiyyəti əldə edən bir adam, hakimiyyəti zəbt edən bir adam hüququnu pozduğu millətə qulluq eləsin, xidmət eləsin. Bu mümkün olan şeydir, bu mənim başıma ağlıma girməz dünyasında. Deyə bildim. Fikrimi tutuz da demək istəyirəm. Sənin haqqını pozaraq, özə həyatsızcasına, açıq şəkildə, nümayişkarənə şəkildə, bülətinlərə doldur, karusel, adam gəlməyib seçki, deyə adam gələb bura. Bülətinlər burada etibar salib, deyə əşi nədən sonra, nə bülətə etibar, hamısı mənə 92% gələn 76% olub, onun da 92%-i deyə mənə səs verib. Belə bir yaramazlıqla, cinayət yolu ilə hakimiyyət, sənin o seçki hüququnu pozaraq, sənin hakimiyyətini zəbd edən bir adam sənə qanunu xidmət eləyə bilərmi, edərmi sizcə? O da məyə belə qanunu sevəndirsə, adam belə ədaləti bərpa eləyəndirsə, o seçki sataraşdırmaz ki. Onun üçün nəfər var ki, kim gəlir hakimiyyətə? Azərbaycan vətəndaşı gəlir. Onu xalq seçir. Xalqın seçimini hamımız hörmət eləməliyik. Amma yox. Adam seçkini saxtalaşdırdı, gəldi otdu hakimiyyətdə. Zəbd elədi. İndi də dəhşətə gəlirəm mən. Adamda inanır, adama inanırdı ki, bu adam güya ədaləti bərpə eləyəcək Azərbaycanda. Bir-birinə təskini verir. Yox, nəsə var. Özə hər kəs, dostlar. İnsanın xüsusiyyəti belədir. Çətinliyə düşəndə özünü aldatmaqla özünə təskinlik verir. O bu şeyə görə bunu eləmir. Bu şeydən sonra bunu eləyəcək. Ona görə bunu eləmirdi ki, hər kəs öz argumentini gətirir. Hər kəs öz düşüncəsindən çıxış eləyərək,
özünü qoruğun yerinə başlayır zorla bir əsas axtarmağa. Bilirsiniz bu daha çox kimlərdə baş verir? Bir adama inanırsan, bu dəqiqə 133.472 kişi, siz mənə ən azı belə deyim də, inandığınıza görə, ümid etdiyinizə görə, səhər, akşam saat 9 olan kimi, hamı Azərbaycan vaxtıyla qaçır oturur ekranın, kompüterin qabağındakı nadəfizim başlayacaqdır, mən baxım. İnanmasan buna baxmazsan ki, vaxt edilməzsən ki, inanırsan da mənə. İndi sabah mənim əməlimdə sənin arzularına, niyyətlərinə, diləklərinə, gözləntilərinə uyğun olmayan bir hərəkət görəndə ilk növbədə 99% belə eləyəcəksiniz. Bunu yəqin qurban buna görə elədi. Heç və yaxına buraxmayacaqsınız ki, satıra bilər, balçala bilər, sındırıla bilər, yaramazlıq elə bilər. İnsan ilk növbədə o inandığı, arxasında getdiyi, ideyalarını bölüşdüyü, dəyərlərin bölüşdüyü insanlar haqqında birdən-birə mənfi fikir düşmür və mövqeyin dəyişmir. Ta o vaxta qədər ki, elə möhtəbər sot olmalıdır ki, da burada qurban oyudan bizə söz fırada bilməzsən ki, bu sanda sən bu san. Deyib, rüşvət alırsan, bunu gördük biz. Bu sənin imzanla verdiyin filan öhdəliyi gördük də qutarda bitdi, yetdi də bu şey. Yalnız belə halda insan bir dəmi dönə bilər. Yoxsa əks halda toplumun xarakteri belədir. İnsan belədir. Mütləq özündən bir şey uyduracaq. Uzun müddət özdə. Yox, bu buna görə belədilədir. O böyük siyasətdir, ona görə bunu belə edir. Gönlü beynəlxalq siyasət belədir ona görə. Görə Azərbaycanda hakimiyyət belədir ona görə bu anabala müxalifət belə hərəkət edir. Mütləq özündən bir bəhanə axtaracaqsan. Niyə? Çünki insanlar uzun müddət inandıqları dəyərləri itirəndə psixoloji, belə deyək də, travma alırlar. Psixoloji travma almasın deyə başlayır özünü uzun müddət bu qaydada müalicə eləməyə. İnandırmaq, yox, dostum, elə deyil, belə deyil, belə deyil. Deyə bildim fikrimi. İndi görün nə baş verir. Bugün səhər tezdən bütün saytlar belə bir başlığından çıxır. Nəcməddin Sadıqov məhkəməyə gətirilir. Gətirildi ya, çağırıldı. Nəcməddin Sadıqov, nə bilim, apardılar, gətirdilər. Və televizyalarda hətta bu barədə verişlər verirlər. Aparıcılar çıxış edirlər, deyirlər ki, çağırıldı məhkəməyə. Ona görə mən cəmiyyətimizin bu vəziyyətini görəndən sonra məcbur qaldım bugünkü verişimizin başlığını dəyişdim. Baxın, görə nə yazmışam. Hakim, mötəcədə məhkəmə, Nəcməddin Sadıqovu məhkəməyə çağırıb dindirməkdən imtina etdi. İndi baxın, görün, mən təbii ki, yeni müsabatın sadəcə olaraq simasında bunu verəcəm, nümunəsində. Saatların, qəzistlərin hamısı bu başlığından çıxıb. Nəcməddin Sadıqov məhkəməyə çağırıldı. Əzəm vətənlər, bir şey biləsiniz ki, şəxsi kimisə məhkəməyə çağırmaq yalnız məhkəmənin hüququdur. Bilirsiniz də yəqin ki, başqa heç kim, heç kəs, heç bir idarə və təşkilat kimisə məhkəməyə çağıra bilməz. İndi mən fikirləşirəm ki, bu başlığı qoyub yazan jurnalistlər, qəzetlər, redaktorlar, bunların rəhbərləri hüquqdan anlayışları varmı, yoxmu, bunu bilirlər, bilmirlər. 100% bunu bilirlər, amma bilirlərsə belə başlığın qoyulmasına məqsəd nədir? Yenə deyirəm, mən burada məxsus olaraq Yeni Müsabat qəzetini, mənim çox böyük hörmətim var bu qəzetin yaradıcılarına, jurnalistlərinə, xüsusilə də Müsabat TV-nin aparıcısına Sevinç xanıma bir şey biləsiniz. Bu başlıqla bütün qəzetlər və saatlər çıxıbdı. Onun səbəbini mən bilməkdir. Demək ki, cəmiyyətimiz niyə belədir? Bu jurnalistlər qəsdirənmi ictimaiyyəyə belə körlüyürlər, yoxsa anlamırlar ki, bunu belə eləmək olmaz. Ona görə mən bugün məcbur qaldım, verişimiz 2-3 saat qalmış, bəlkə də az bir 1 saat belə qalmış deyəsən verişə. Bakı vaxtının saat 20-i keçmişdə hətta. Mən başlığı dəyişməli oldum.
Nəzməddin Sadıqov məhkəməyə çağırıldı. Doğrudan mı çağırıldı? Və bu nə deməkdir? Təbii ki, bu mənim subyektiv fikrimdir. Mən deyəcəyim fikir yanlış da ola bilər. Allah günahımdan keçsin. Dostlar məndən incəməsinlər. Ola bilsin ki, bəzi adamlar bunu anlamadan, bilmədən edirlər. Amma mən qətə əminəm ki, bu ideyanı verən adam bunu qəsdən eləyir. O adam da oturub pezat aparatında. Bu dövlətin bir beyin göy mərkəzi var. Göy yox, beyin mərkəzi var. Azərbaycan xalqını belə idarə edirlər. İctimaiyyə bu qaydada bombardıman edirlər. İdeyanı verirlər. Bir, deyək ki, informasiya agentliyin əli ilə. Qazetlərin də fəaliyyəti belədir da. Bir mənbədən hamı götürür informasiyanı. Eyni qazet tirajlayırlar. Hansı qazeti açsan bugün, hansı saytı açsan Nəzməddin Sadıqov məhkəməyə çağırıldı. Başlıq belədir. Niyə? Çünki bu seçki cinayətindən sonra cəmiyyətin, dünyanın, xüsusilə də Azərbaycan xalqının diqqətini İləm Əliyevin cinayətlərindən yayındırmaq üçün gündəm yaradılmalıdır, diqqət yayındırılmalıdır mütləq bu cinayətdən, İləm Əliyevin cinayətindən. Kamil Zeynalı da o cümlədən, o hadisə qaydacaq mən Kamil Zeynalı məsələsini. Bu başlığı sən görən kimi vətəndaş olaraq, ürəyində ilk növbədə mən bunu gördüm tərtəz rəçəymişlərinin bir çoxunun mənə yazdıqlarından ki, ya deyəsən, cənab özdə ikilikdə yazdılar mənə, ya da hörmətli cənab müzəffər prezidentimiz deyəsən, ədaləti bərpə edəcək, deyəsən başladı. Biri yazıb ki, məhsələ deyirdim, o söz veribdi, söz veribdi ki, seçkidən sonra bərpə edəcək, gördünüz deyinə. Deyirəm, ay kişi, siz doğrudan bu qədər sadə rəf olmaq olarmı? Bayaq dedim axı, cinayət yolu ilə hakimiyyət ələ keçirib, qanuna qolluq eləmək mümkün deyil. Qatı olmaz bu şey. Mümkün deyil bu şeylər. Sən özə cinayət keçirlər. Sən sabah Nəzməddin Sadıqov uşaqsa deyil ki, xanına belə uşaq deyil ki, batar İləm Əliyevin iki görümü deşiyindən çıxacaq, filan filan, filan. Sən seçkini saxta araşdırıb gələ bilirsən hakimiyyətə. Mən burada 5-6 dənə əskəri öldürüb, ciyərim böyrəni sata bilmərəm. Səndən nəyəməz işləməm. Arvadım, arvadım, əski kişinin qızıdır. Özüm özüm, əski kişinin oğluyam. Demə, deyər. Basıb onun gözə çıxardar. Necə ki, Ramil Rusubov, Daxışda naziri, vaxtı ilə Abzarova görə bastı İləm Əliyev gözünü çıxartdı. Bu gündə orada medal taxmaqla məşğul deyil İləm Əliyev. Rüstəm Rusubov, Rüstəm, nədir o, keçmiş Daxışda nazirinin yaxasına. Ki, Allah eləməzin, birdən bildiklər açar. Tökər, açar sandığı, tökər pambığı. Və o pambıq barata dönüb, İləm Əliyev partladar. Birisi də pambıqdan barat düzəldirlər. Qardaşlar, bu qədər sadərəf olmayır. İctimai rəyini mazdırmaq üçün gündəmə belə qeyri-adi mövzular atırlar. İndi gəlin görək, Nəzməddin Sadıqov məhkəməyə doğuda mı çağırıldı? Açırıq, oxuyuruq yeni müsabatı. Yenə deyirəm, söhbət yeni müsabatdan getmir abi. Heç deyə bilməsin ki, mən burada məxsusi yeni müsabatın əleyhinə nüfuzdan salınması üçün bu nümunəni göstərirəm. Yox, bütün saatdə baxsa görəcəksiniz. Hamısı bu başlığına, bu mövzunu olduğu kimi təkrarlayıblar. Mən niyə yeni müsabatı təqdim edəm? Çünki yeni müsabat mənim gözümdə Azərbaycan mətbuatının flagmanlarından biridir. Yeni müsabatın səhv etmək ixtiyarı yoxdur. Ən azı yeni müsabat mənim millətimin, xalqımın tarixi iyisi dəyərinin adını götürüb, mənimsəyibdir müsabat sözünü. İxtiyarı yoxdur yeni müsabatı belə səhv bıraqmağa. Gən görə nə yazır? Tərtər işi üzrə təqsirli bilinərək məhkum edilmiş General Bəkir Orucov və digər zabitlər Ziya Kazımov, Ülvi Rəşidov, İntiqam Məmmədov və Rahib Məmmədovun şikayəti üzrə məhkəmə prosesi başlayıb. Dostlar, yeri gəlmişkən deyim ki, Tərtər Beyləqan işi ilə bağlı güya ki, bunlar iş aparırlar, güya ki, bunlar nə biləyim, cinəkkərlər həbs ediblər, bədvaq General Bəkir Orucovu da arxasız, kimsəsiz deyəsən görüb, onu da tutublar ki, beynəlxalq aləmə hesabat versinlər. Azərbaycan xalqında Allahsına ki, görsünüz, biz general tutmuşuq. İndi aydın olur ki, Bəkir Orucov açıq ifadə verdi son birinci instansiya məhkəməsində, son sözündə də aç dedi ki, mən kiməm Mayıs Bərxtara olan yerdə? Mən kiməm Nəzməddin olan yerdə? Mən kiməm Zakir olan yerdə? Tamamilə doğru deyir.
Bəkir orucu versen vətənlər, əgər həbs olunub 10 il cəza alacaqsa, cinayeti icraçısı kimi də, bunu icraçısı kimi veriblər. Güvenli orada müəyyən proseslərə rəhbər edib, təşkilatçılıq edib. Sizcə Bəkir Orucova əmir verən, bu cinayeti təşkil edənlərə necə verilməlidir? Bəkir Orucova deyəsən 9 il nə bilim iş kəsiblər, düzdür mü? 9 il 6 ay nə qədər? Onda ona əmir verən Mayıs Barxudorova neçə il siz hakim olsa da verərsiniz? Xahiş edirəm hamı Mayıs Barxudorovanın cəzasını yazsın bura. Lütfən xahiş edirəm hamı siz özlü qoyun hakimlərin yerinə, hakimin yerinə. Siz Bəkir Orucovun haqqında hökm çıxartdınız, 9 il 6 ay iş verdiniz. Onu bu cinayətə məcbur edən, sövq edən Mayıs Barxudorova neçə il verəcəksiniz? Yazın Mayıs Barxudorova neçə il? Nəzmədin Sadıqov neçə il, Zakir Həsənov neçə il. Burada Rüstəm Qulyev yazır, ömürlük, ömürlük, Vüqar Almazov yazır, 20 il, bu insafıldır. FA yazır, ölüm cəzası, ömürlük, üzr istəyirəm, ömürlük, ömürlük, hamı yazır ömürlük. Dostlar, Mayıs Barxudorov general leytenant rütbəsində Türkiyənin müdafiə naziri ilə görüşür üzbəyüz, birinci zərgədə. Şəkildə də mərkəzdə dayanır. Dərd bundadır. Məlumata görə Bakı Apellyasiya yerim sabah yazır. Məlumata görə Bakı Apellyasiya Məhkəməsində keçirilən ilk iclasda müdafiə tərəfi bir sıra vəsadətlər qaldırıb. General Orucovun vəkili Elvin Rızayev, buradan da Elvin Rızayevi şəxsən salamlayıram. Mən açıq deyim sizə ki, mən bu iki gənc vəkili görəndə o qədər sevinirəm ki, o qədər həqiqətən də mənə ləzzət edir. Çünki Bəkir Orucovun bu vəkilləri peşəkarçı, belə bir peşəkar iş göstərdilər, nümayiş etdirirlər. Nitqləri, sabahları, hər şey yerli yerində, verdikləri vəsadətlər hamısı yerli yerində halal olsun. Təşəkkür edirəm mən şəxsən Elvin Rızayeva və o həmkar, vəkil həmkarına. General Orucovun deyəsən, mənə nəsə meşaz yazırlar ki, bəs vacib mesaj yazmışıq. Ev yox. Şizd olun. Dostlar, yer müsabat yazır ki, onlar vəsələdə qaldırdılar. General Orucovun vəkili Elvin Rızayev və digər müdafiəçilərin ilk vəsadəti Apellyasiya Məhkəməsinin tam istintaqla aparılması ilə bağlı olub. Vəkillər Müdafiə Nazirliyinin sabiq qərargahı, dostlar, diqqətlə qulaq asın, görün, oxuduqda nə başa düşəcəksiniz? Sual verəcəm axırda. Sualıma düzgün cavab vermək üçün diqqət olun. Vəkillər Müdafiə Nazirliyinin sabiq baş qərargahı, General Polkovnik Nəcməddin Sadıqov və başqa bir neçə zabitin məhkəməyə çağırılmasını istəyiblər. Müdafiə tərəfi həmin şəxslərin məhkəmədə deyəcəklərinin iş üçün əhəmiyyət kəsb etdiyini düşünür. Təbii ki, bu sözlər jurnalistin yəqin sözləridir. Ola bilməz ki, vəkil belə bir şey yazsın. Vəkil 100 saat yazıbdır ki, orada müdafiə etdiyim adama bəraat verilməsi üçün, onun günahsızlığını, təqsirsizliyini sübut etmək üçün fəqətlərin çağırılmasını tələb edirəm. 100 saat vəkil belə yazıbdır. Hakim Elmar Rəhimov məhkəmənin istintaqla aparılması haqda vəsadəti təmin etməyib. Dostlar, necə fikirləşirsiniz? Əgər istintaq aparılmayacaqsa, kimisə çağırmaq olar məhkəməyə? Mən istintaq aparmıramsa, kimisə məhkəməni dəvət edə bilərəm? Adam... Məhkəmə, buna əgər hakim demək olarsa, bu Elmar Rəhimov kimdirsə, imtina eləyib. Nəzmədin Sadıqov və digərlərinin əlavə şahid kimi məhkəməyə çağırılması ilə bağlı vəsadət isə hələ ki, baxılmamış saxlanılıb. Hakim deyib ki, məhkəmə baxışının gedişində həmin vəsadət yenidən müzakirə ediləcək. Nə başa düşdünüz? Proses fevralın 28-i davam edəcək. Sualım belədir.
Siz bu yazılanları ne başa düşdünüz? Nəzmədin Sadıqov məhkəməyə çağırılıb ya çağırılmayıb? Ne başa düşdünüz? Qeyd edək ki, Bakar Bey Məhkəməsinin hökmü ilə Bəkir Orucov 9 il 6 ay, Ziya Kazımov və Rəşidov 9 il 6 ay, Məmmədov isə 6 il 6 ay azadlıqdan məhrum edilib. Yevrimizin işinde dostlar, ölüm yoxdur, yaralanma yoxdur, zorlama yoxdur, lom yoxdur, elektrik yoxdur, heç nə yoxdur. Ömürlük. Ömürlük. Hətta o dönem bizim verişimizden sonra mənə bir nəfər zəng gəldi ki, vurmadım. Deyəsən, siz xəbəriniz yoxdur. Bir dəqiqə deyim mən sizə. O Saniyevi deyir, həbs eləyəndə onun bir Nissan Patrol maşını var imiş. Nissan Patrol. O Nissan Patrol maşını da tamaşası mənə dedi ki, Eldar Mahmudov o vaxt alıb onun əlində. O talıyırlar da adamları imkan verib, İlham Əliyev açıb deyilə bir sayını verib oraya, dağıdı sökün. Bu əhalinin bir səsi vermişəm sizə. Onlar da Azərbaycan xalqına sənə mənə gəlir mən bəlkün bağırlar. Bir gün maşını alırlar. Ay kişilə, kiminsə arvadını alırlar əlindən. Biris xəbəri də yoxsa yox. Kiminsə qanuni arvadını boşaltdırıb alıblar. Anlayırsınız nə baş verir ölkədə? Ay müsəlmanlar, ay tanışlar, ay türklər, ləzcilər avarlar, ay tatlar, ay kürtlər, ay nə bilim ermənilər, ay uruslar, ay ukraynlar, ay ki adamın arvadını alırlar erməni Azərbaycanın əlindən. Mənim xoşum gəlsin arvadından boşanması, mən almalıyam onu. Anlayırsınız nə baş verir? Çox qəribə bir şey var. Eurovision'la bağlı bizim demək dünənki verişimizdən sonra bizim əməkdaş sağ olsun kəsi bu verişin bir 28 neçə dəqiqəsini ayrıcana paylaşıbdı ki ona baxmaq mümkün olsun da bəzi adamlar var ki 2 saat 3 saat verişi baxa bilmirlər. Yəni diqqətə cəlb eləmək üçün eləyibdir. Dostlar vaxtınız olsa girib baxarsınız sizdə. Dün gecə baxıram, görəm ki, bir gecədə altında 600, mən baxanda 80-i keçmişdi. 680 rəy var orada. Bizim adətən bir videoların altında rəylər az yazırır. 30, 40, 50, 60, 70, 90, 100-ə qədər belə. 680 rəy var. Eurovision-dan bağlı o verilər ayrıca istəyənin altında. Geri gelmişler deyim ki, İlham Əliyevin əleyhinə mənim şəxsən danışdığım, apardığım verişlerin altında heç bir vaxt o boyda rəy olmur. Bunun nə demək olduğunu yəqin başa düşürsünüz. Allah İlham Əslanoğlu'nun canını sağ eləsin. Deyəsən, Eurovision'da da məsələ ciddidir. Kimlərsə elə narahat olublar ki, dərhal 680 rəy yazdırıblar onun altına ki, onlar vətən xaidinə ağızdan yana yazıblar ora. Digər xahiş edirəm baxırsınız boş vaxtınızda. Bu nəyə göstərir? Bu onu göstərir ki, orada cinayət törədən adam atıb başa düşürdü ki, deyəsən onun da axırı gələcəkdir. Ki bu düzüb qoşmaq o şey. 680 rəy yazılır. Heç İlham Əliyev özünün arvadının haqqında bizim efirdəyə başqa efirlərdə bu kadar şeyler yazılır, deyilir, tənqidi fikirlər səslendirilir. O boyda onların müdafiədən yoxdur bu ölkədə. Ölkənin başçısını güya, prezident deyir ki, bunu bilə müdafiə edəmirlər. Eurovision'la bağlı özlərini müdafiə edirlər. Sizdə niyə? Nə baş verir ki? Biz dəqiq hədəfə düşmüşük. Birazdan o Eurovision neler baş veribdi, neler olubdu, onu görəcəksiniz. Və o 700'e kadar rəy yazdıran kim varsa, özde böyle bakıram, hamısı da şeydi, troldu, yani saxtadır. Öyle bir kanal mara yoxdur, öyle bir azad yoxdur. İstənilən hansı bir Bursa'nın üstüne görəcəksən ki, bomboşdu, heç bir şey yoxdur içərisində kanalın. Ne paylaşımı var, ne ya, heç bir şey yoxdur. Düzeldirlər, tez kesir qeydiyyatlar, tap batırab, yazı çıxır, yazı çıxır. 700'dən çox, 680'ı çeşmişdim mən görəm baxımda. İndi mən sizdən soruşuram dostlar. Nəzmədin Sadıqov məhkəməyə çağırılmaya. Niyə başlıq belə qoyulmalıdır? Ki Nəzmədin Sadıqov məhkəməyə çağırıldı.
Çağırılmıyor bu. Açıdan məhkəmə əsas mətnlə bilərsiniz. Əgər hakim sənə bu vəsadətə sonra baxacağam deyirsə bil ki, bitdi o şey. O vəsadət təmin olunmayacaq. Və burada da mən müraciət edirəm vəkillərə. Hörmət elədiyim o vəkillərə. Şəxsən Bəkir Orucovun vəkillərinə Elvin Rızayev qardaşımıza. Mən şəxsən olsaydım sizin yerinizə bu vəsadətə hakimin o münasibətindən sonra danışardım müttəhimlə, dərhal o prosesdən kənaraşardım. Rəsmi yazardım, öyrədərdim müdafiə elədiyimi. Bəkir Orucovun iki qardaş yaz ki, mən vəkildən imtina edirəm, müdafiə hüququnu imtina edirəm ona görə ki, mən müdafiəsizəm, mənim müdafiəmlə bağlı verilən vəsadətlər təmin olunmursa, vəkili prosesə saxlamaqla güya mənim müdafiə hüququm da təmin olunur deyə belə bir görüntü yaratmaq istəmirəm. Ona görə də müstəqil olmayan bu ədalətsiz məhkəmədə mühakimə olunmaqdan imtina edirəm, hamınıza etiraz edirəm məhkəmə tərkibinə. Və vəkilimə deyərdim ki, çıx burada. Çıxın, xahiş edirəm, daha mənə vəkil lazım deyil. Vəkili mən niyə tutmuşam? Əsən vətənlər. Vəkil ümumiyyətlə niyə dəvət olunur vətəndaş tərəfindən? Biz vəkili ona görə tuturuq ki, bizi müdafiə eləsin. Vəkil necə müdafiə eləyir? Vəkilin yeganə bir müdafiə üsulu var. Sübut toplayıb, sübut təqdim eləmək. Əgər Nəcmədin Sadıqovun dindirilməsi ilə Bəkir Orucovun aldığı cəza güngülləşə bilərsə, hətta bəraət belə ala bilərsə, həmin anda dindirilməlidir. Mütləq dindirilməlidir. Bunun bir başqa yolu yoxdur ki, adam deyir ki, mən özümü müdafiə eləmək üçün ki, mən əmir icra eləmişəm. Mən orada heç kim olmuşam. Mənim korps komandirim olub, Maiz Barxudarov. Siyahını o veribdir Nəcmədin Sadıqova bir dəftər ki, bunlar hamısı mən şübhələmişim, bir vətən xainidir. Nəcmədin Sadıqova göstəriş verir. Müdafiə Naziri Zakir Həsənov göstəriş verir. Mən kiməm ki, onu əmrini izlə eləməyəm. Və orada baş verən hadisələri Fuad Ələsgərov, İlham Əliyev, Ramız Mehdiyev hamı biləyib. Məni niyə tutursunuz? İxtiyarı varmı deməyə? Var. Onu niyə dindirmirlər? Hakimizi deyə bilər ki, soruya saxlayacaq. Dəyə sonra saxlayacaqam. Şun düşmədim. Nəyəsə, ətdədən olsan, şəxsi işini həll eləmirsən, nəsən? Əsələn, arvadın da nəsə müzakirə eləmirsən ki, arvad, gəl oğlumuza bu baxalı maaşı indanıq, soralarıq. Qızımıza ya sənə bu 30-50 milyon, şey, milyon üzrə istəyirəm, 30 bin dollarlıq bu briliyandı sənə soralım, birdən şübhələnərlər məndən. Ay hakim, heyvərə kimdir o hakim? Onun adına da hakimin. Bu sənin şəxsi işin deyildi. Ki sən ürəyin istəyəndə bunu eləyəsən, istəyən yerində yox. Sənin vəzifə bunu təmin eləməkdir. Əsən vətənlər, Avropa Konvensiyasının 6-cı maddəsi var. Ədalətli mühakimə hüququ. Bizim konstitusiyamızın 61-ci maddəsi var. Müdafiə hüququnun təmin olunması, insan keyfiyyətli müdafiə hüququyla təmin olunmaq hüququ var. Əgər sən mənim vəsadətimi təmin eləmirsənsə, mən necə müdafiə olunum? Vəkil necə müdafiə eləsin? Ona görə də vəkillər, ləyəqət olan vəkillər, heç olmasa 10 nəfər kişi olun, əlilə verin, saxlayın fəaliyyətinizi 10-ca gün. Bir həftə, 3 gün çıxın, etiraz edin. Çıxın, oturun bir ekranda, demirəm, çıxın küçələrdə dünya dağıdın, Pakistan vəkilləri kimi. Yox, gedin oturun Xural TV-də 10 nəfər vəkil. Müraciət edin də ölkə başçısı. Demirsən, o prezidentdir. Seçməmirsən, get prezidentdə o müraciət elə də bəs. Deyirək, ay prezident, dolamısan bu cəbatı. Öldürdünüz də məhvilədir bu vəkilliyi. Mən müdafiə elə bilmirəm. Mənim vəsadətimi hakim saymır. Bu hakim deyir ki, bu uzun qulaqdır, uzun qulaq. Eşkəyin təkidir. Çünki insan həyatı ondan qiymətli nə ola bilər ki, sən Allahın verdiyi ömrü alırsan məndən. Əsasız olaraq. Sən kimsən? Sən arvadını al, paltarını mənim pulumdan, onun pulunu alasan deyə mənim ömrüm kəsilməlidir. Mənim uşağım başlıq qalmalıdır. Bəkir Orucov generaldır. Və o rütbəni alana qədər böyük bir yol keçib, zülüm çəkibdir. Mən yadıca gəlirsə, Bəkir Orucovun haqqında həmişə kəsin danışırdım.
Ben onu təhqir dedim ki, danışsın. Axıda danışdı, ne pisdir, geç onu danışdı. İndi onu müdafiə eləyəcəm mən. Niye sonucu adam haqqı dedi? Adam inanmır, da adam inanmır. Bugün her şey göz qabağındadır. Adama uzun müddət inandıra bilmədilər ki, ay ki, sən danış. O dedi ki, mən danışmağa, ne olsun da, nəticəsi olmayacaq, niye danışmıyor, özümü pis eləyim. Bak, şeyin, Bəkir Orzovun içeride işlətib ifadə var idi. Ki mən bilə-bilə ki, bunun nəticəsi olmayacaq, Zakiri də, Masi də özümə niyə düşmən eləyim ki, nə xeyri var ki? Axırda başa saldırlar ki, kişi, sən düşmən olduğunu olmadın, sən bugündən deyil, Avropa Məhkəməsi var gələcəkdə. Gələcək nəsillər var, sənin nəvələrin var, nəticələrin var. Bu materiallar keçdiz oxunacaq, tarixdə qalacaq. Ən az sənin nəvələrin görsün, sən kişi olmasan, ləyaqətdə adam olmasan, sözü demirsən. O dövrdə o hakimiyyət qanun sorub deyə idrə eləməyibdi. 37-ci ildə əsən vətənlər həbs olunanda 53-cü ildən sonra baxın 20 oldu ildən sonra bəraət aldılar. Esterin vaxtında, Stalin vaxtında. Necə bəraət aldılar? Çünki vaxtında müəyyən sübutlar işin içində yerləşdirilmişdi. Ki baxıb bilmək ki, adam özünü cinayətkar hesab eləmir. İşdə sübutu ya bir şey yox. Həmin şey deyəndə Bəkir Orzovla bağlı eləyirlər. Bəkir Orzov deyir ki, mən xəbərim yoxdur. Mənə göstəriş veriblər. Mən kim olmuşam orada? Gitmişəm, baxmışam, eləmişəm. Bəli, bu işləri mən görmüşəm. Amma niyə görmüşəm? Mühaz Bıraqdır əmr verib mənə. Nəzmədin orada olub. Zakir orada olub. Video görüntü ilə. Hər həftə yığıb bizə göstəriş veriblər. Hakim deyib, mən onu dindirmirəm. Çağırmıram məhkəməyə. Saytlar isə yazırlar, televizora deyirlər ki, çağırıldı. Başlıq belə qoyurlar, ha. Çağırıldı. Niyə? Seçki cinayətindən sonra diqqət yandırırlar. Gündəm göy yaratmaq istəyirlər ki, ada sən demə, İlham Əliyev o qədər ədalətli adamıymış ki, hətta Nəzmədin artıq çağırırlar məhkəməyə ki, bunlar o qədər alçaq adamlardır ki, o qədər it kimi qorxurlar bir-birindən ki, ağzalı yatıblar, hamısı cinayətkardır. Adamı şahı kimi dindirə bilməyir, dindirmir məhkəmə. Mən demirəm, hələ iddiam verilsin, həb saxlansın, yox. Şahı kimi dindirmirlər. Halbuki, deməli, özünü müdafiə eləmək üçün vətəndaşın verdiyi vəsadətlərin təmin olunması zəruridir və o vəsadəti təmin etməmək üçün mütləq məhkəmə əsaslandırılmış qərar qəbul eləməlidir. Nəzərinizi ona çatdırmış ki, həmin vəsadətlər birinci instansiya məhkəməsində verilmişdir. Tərtər iş üzrə aparılan bütün məhkəmə proseslərində həmin vəsadətlər verilmişdir. Hakimlərin hamısının cavabı belə olubdur. Saxlayaq, sonra baxarıq. Sonra baxarıq. Baxmışlar. Bitti, qutad getdi. İndi dünənləri tətəzərə çəkmişlərində 160 nəfərin siyasını göndərdilər mənə ki, bəs bu adamlar zərə çəkmişlər, məhkəmə getmirlər. Bir nəsəsində mən danışdım. Niyə getmirsən? Bir qoruş, niyə gedim mən? Mən yaşayırım Astrada, Dağ kəndində, filan kətdə. Mənim bu kətdən Bakı getməyim üçün 60-70 man, ən azı 80 man pul lazımdır. Mən zərər çəkmişəm. Baxın, ha dostlar. Deyin, mən zərər çəkmişəm. Mənim adım zərər çəkmişdir. Bunlar indi mənə təzdən zərərə salırlar. Ki, bir ad indi ailəni boğazdan kəs, ver pula maşına, gəl Bakı ifadə ver. Mən nəsə zərər çəkmişəm, burada düşmənim. O qədər məntiqdən danışır ki, adam. Deyin, qurulmadım. Demirlər, mən zərər çəkmişəm. Mənim zərərim ödəməlidir, bu da dövlət. Dövlət mənə deyir, yox. İndi də sən ailəni boğazdan kəs, get borca qonşudan. Ot lənkərandan bura, dur gəl, mənə ifadə ver. Deyir, bundan əvvə getdik də 10-15 dəfə. Bizim yolumuzu verməyiblər. Mən gedə bilmirəm, imkanım yoxdur. Üzdə açdı, buraxdı, mənlik bir şey yoxdur. Dövlətdir, mənim başıma boyuna açıbdır. Özüm, eyb yox. Bir başqasıyla danışdım. Dedi, qurban məlum, mən özüm qəstə getdim, mən istəyim ola buraxsınlar. Dedim, niyə sən başa düşmədim? Dedim, heç bir şey, mən istəyim ola buraxsınlar. Mən özüm yerəm, artıq da başa düşürəm ki, nə baş verir? Hər şey qalıb bizim öz ümidimizə. Mən bir dəqiqə Allaha yalvarıram ki, o fadağıyı buraxsınlar seçə. Mənim əlim ona çatsın. Gətirib, baxın dostlar, bu rejim adamları bu yerə çatdırıblar artıq. Adam düşünür ki, mən özüm intiqam almalıyam, özüm qisas almalıyam, belə yaşamaq olmaz.
Ama ben çok isterdim ki Azerbaycan'da faaliyet gösteren jurnalistler, gazeteler bu şeye fikir versinler saatler. Sen bu başlığı koymuşsansa, ha? Bunun içinde özün yazırsan ki çağılmadı. Niye bu başlığı koyursan? Bak sen bilirsen ki adamı mahkeme yalnız hakim çağıra bilər. Hele vəkilin vəsadət verməyi, kimisi çağırmağı demək deyil. Çağırmaq çağırış vərəqəsi ilə rəsmiləşdirilir. Adama yaqın məhkəmədə olmuşsunuz da. Çağırış vərəqəsi gəlir ki, Məmmədov qurban zərər oldu. Falan məhkəmə, falan ayın falanında, saat falanında məhkəmə olacaq sonra dəvət edirik. Sən işdəki məcburidir. Düzdür mü? Bir çağırış vərəqəsi göndərilib mi nəzmən çağırdı? O yox. Əksinə hakim deyib ki, imtina eləyib ey hakim. Ki, istintaq da aparmıram, çağırmıram da. Bu mövzu ilə bağlı çox başı zarıtmayayım. Sadəcə olaraq demək istəyirəm ki, belə olmaz. Eşşək yığılıb bir dəfə, yallı gedib çırtma vururlar dəfə. Bir qotur axsaq, alabaş, xəstə it. Ac yalavac, taqəti yox, üstü bit. Duymuş uzaqdan səsi qubbultını, tappaturub zurnanı zıbbultını. Yanlayıb eşşəkləri sormuş köpək. Ay həzərat, söyləyiniz bir bilək. Neysə əlamətdar olub hadisə, ki verib eşşəklər hamı səs-səsə, yallı gedib sırtma vururlar dəfə, şənli edib hamı baxırlar kefə. Xor ilə eşşəklər ediblər cavab, ey alabaş yoldaş, ey ali cənab, biz bu səbəb şadyanalıq qurmuşuq, sahibimizdən gecə qurtulmuşuq. Öldü, dəyişdi kişi dünyasını, biz də onun tutmuyuruq yasını. Çünki bizə zülmü rəvan etmiş o, fasiləsiz yük vurub işlətmiş o. İt başını yelləyərək söyləmiş, sanmayın heç də bunu siz dirçəliş. Mənəvi şeyliyiniz var ikən, sizdə düşüncə bu qədər dar ikən, atmasanız daşını eşşəyliyin, mütləq olub qeyrisi peyda bilin, işlədəcəkdir sizi eşşəy kimi, ömür edəcəksiniz düzü eşşəy kimi. Belədir vəziyyət. Ümid edirəm ki, hər kəs lazım olan mesajını aldı. Sadəcə olaraq bu mövzuyla bağlı yekundə bir söz demək istəyirəm. Bir var başlığa çıxardasan ki, Nəcməddin Sadıqov məhkəməyə çağırıldı. Bu ictimai rəydə bir cür ki, fikir formalaşdırır. Bir də var, mən yazdığım kimi yazırsan ki, məhkəmə Nəcməddin Sadıqov çağırmaqda imtina elədi. Sizcə bu eyni fikirdir mi? Bu iki müxtəlif fikrin ictimai rəydə şuurda yaradacağı obraz, nəticə, nə bilim, vəziyyət, hal nə deyirsiniz deyin. Eyni demə, qətiyyən daban dabana ziddir. Daban dabana ziddir. Qardaşlar, jurnalistlər belə şey eləməyin. Siz də bu xalqın övladısınız. Siz öz ananıza, atanıza, öz xalanıza, bibinizə xəyanət edirsiniz. Vallahi billahi. Jurnalistlər, hər küçük uşağını ekspert kimi bu xalqa sırmayın. Hər əxlaqsız gədəni, hakimiyyətlə alver edənləri siyasətçi kimi, partiya sədri kimi bu millətə sırmayın. Oturduğunuz budağı öz əlinizlə kəsməyin. Bu xalqa bu qədər nifrət eləməyin. 5-10 manat pula görə ləyaqətinizi və ləyaqətini cəhənnəm bu xalqı da satmayın. Özü Ərəstun Məzən gəlir deyəsən. Alo.